zaman zuhur eləyəndə rifah yaradacaq. Maddi problem olmayacaq. Ciddi maddi problem. Hətta deyir, sədəqə verməyə adam tapmayacaqsınız. Hədislərdə açıq yazılıb. Yəni tez sədəqələrinizi verin ki, yoxsul adam olmayacaq sədəqə verəsiz. Əmniyyət olacaq, əminamanlıq, sabitlik. O hətta ki, deyir, bir qadın tək tənha dünyanın şərqindən qərbinə gedəcək, ona söz deyən olmayacaq. Əmniyyət bu səviyyədə olacaq. Elm inkişaf eləyəcək. Evlərdə deyir, qadınlar alim olacaq, evdar qadınlar. Bunlar necə olur, keçmişdə danışmışıq. Möcüzə ilə olmayacaq. Bu necə olacaq bu proses, o barədə danışmışıq. Sualım budur ki, bütün bunlar hamısı nəyə görədir? Hamısı nəyə görədir? Hamısı buna görə ki, belə bir mühit olsun ki, insan tərbiyə eləmək olsun. Bunlar hamısı haşiyədir. Məqsəd insanın tərbiyə olunmasıdır. Heç zaman sosial rifah hədəf deyil İmam Zaman üçün. Vəsilədir ki, başqa dərdi olmasın, özü ilə məşğul olsun, insan kimi yetişsin. Problemlərə başı qarışmasın. İşləsin, çalışsın, aram, əminaman mühitdə insan kimi yetişsin, formalaşsın. Özü mənəvi tərbiyədə belə deyir, hamı eyni üzr olmalıdır, yox. Hərənin öz tutumu var, öz çəkisi var, öz... Onlar hamısı nəzərə alınmalıdır. Adam var, gecə namazına tutumu var, adam var, yoxdur. Hərə özü müəyyən eləməlidir. Elə deyil ki, inkubatordan üzr istəyən çıxan kimi insanlar eyni şəkildə, yox, eyni deyil. Hədəf eynidir, yollar hər adamın özünə uyğundur. Adam öz tutumunu bilməlidir burada mütləq. Yüklənmək olmaz. Yüklənmək qəti olmaz. Adam öz tutumunu müəyyən eləməlidir. Amma hədəf insan tərbiyəsidir. Necə eləyə bilərik biz bunu? İnsan tərbiyəsini nədən başlayaq? Allahdan istəyirəm kömək eləsin, mən bugün çatdırım fikrimi. Çox mühümdür bu. Nədən başlayaq? Hamı nə deyir? Hamı deyir ki, əvvəl elm, düşüncə, sonra əməl. Eşitim sizdə belə. Əvvəl adam gələ bilsin, düşünsün, təfəkkür eləsin, sonra əməl eləsin. Hamısı belə deyir. Qəşən sözdür, düz sözdür bu. Bəli, adam bilsin, düşünsün və əməl eləsin. Düz sözdür, amma. Hər şeyin bir amması var. Bunun amması, Quran bizə deyir ki, bəzən bu metod alınmır. Eşitsin, bilsin, düşünsün, əməl eləsin. Bu alınmır. Axı, bəzi adamlar var ki, deyirsən, eşitmir. Onda neyini? Və yaxud da deyirsən, eşidir, başa düşmür. Və yaxud da eşidir, deyirsən, eşidir, başa düşür, əməl eləmir. Neyin əmək lazımdır? Maniyələr var axı düşüncənin qarşısında. Maniyələr var. Bəzi adam var ki, bildiyicə əksinə məqsəddən uzaqlaşır. Savadlı olduqca ayağı yerdən qalxır, ayağının altını görmür, başa çıxır və azğınlığa düşür. Çünki tüğyan edir, elm onu ehtiyatsız edir. Ehtiyatsız da oldu insan, Quran buyur ki, insan tüğyan edir. İnnəl insan ləyətqa ənrə əhustəqna. İnsan tüğyan edir özünü ehtiyatsız gördüyü zaman. Bəzən də elm versən, düz nəticəyə gəlmir. O qədər alim tanıyırıq ki, elmi ilə az bir yoldan çıxır. O qədər alimlər bugün var ki, elmi onları həqiqətdən uzaqlaşdırıb. Filan kəs filan qədər oxuyub. Amma görsən ki, oxuduqları azdırıb, yoldan çıxardıb. İnsan necə tərbiyə olunur, sual verirəm. Əvvəl başa düşməlidir, sonra əməl. Axı, başa düşmür. Başa salmaq olmur. Çətin başa düşür. Gərək bunda bir zəmin olsun başa düşmək üçün, düz nəticəyə gəlmək üçün. Mən o gün bir yerdə də yazmışdım, bugün də deyirəm, deyirlər hərdən ki, məsələn, filan şey çıxın, cəmaatı aydınlaşdırın mövqeyimizi, cəmaat başa düşsün. Deyirəm ki, bəli, lazımdır, adam mövqeyini gərək əsaslandırsın. Amma bir şey də var ki, valla, bəzi adamlar var ki, nə qədər başa salırsan, başa düşmək istəmir. Düşmür. Sən deyirsən, əks nəticə gəlir. Baxırsan, görürsən ki, hər şey burada deyil, buradan asılıdır. Məni görməyən adamlara deyirəm, hamısı hər şey ağıldan yox, qəlbdən asılıdır. Bəzən qəlb düşüncəyə təsir eləyir, qoymur düz nəticəyə gəlib çıxmaq. Bu qəlblə neynəyəsən? Bu qəlblə neynəyəsən ki, iki adama eyni şeyi dəlil gətirsən, biri düz nəticəyə gəlir, biri tam əks nəticəyə gəlir.
Elimden gitse her şey düzelir. Başa salardım, başa düşer. Düşmür. Dəlil getirdiyse daha da argumenti çoxalır sənin əleyhinə. Qalırsan belə ki, ne deyəsən, başa düşmür də. Onda deyirsən ki, söhbətlə alınmayacaq. Söhbəti saxlamaq lazımdır. Söhbəti saxlamaq lazımdır, başqadır, çarə yolu başqadır. Misal deyim, ölüm var. Kim bilmir ki, ölüm var? Hamı bilir. Ölüm var 100%, bəli. Hələ ki, icad eləyə bilməyiblər. Ölümdən dərman yoxdur. Quran da deyir, kullu nəfsin zaiqətül məvt. Hamı ölümü dadacaq. Bunu biz hamımız bilirik. Bu bilməyimizin nə qədər bizə təsiri var? Ölümü başa düşən birisi kim olar? Ölümü adam bilsə ki, doğrudan da başa düşsə ki, ölüm var. Heç nə onu qəmləndirməz. Və ona deyirlər, ölümü başa düş. İşdən çıxardıblar, sərvət əlindən çıxıb, zərrə qədər narahatdır. Ölüm var onsuz da. Onsuz da müvəqqətdir. Onsuz da. Yersiz sevinməz. Dünya ona üst tutan vaxt məğrur olmaz. Başı gicəllənməz. Ölümü insan başa düşsə, heç kəsə paxıllıq eləməz. Deyər ki, nə də oyun oyuncaqdır da, hər şey gedəcək torpağın altına. Keçmişdəkilərin saraylarına bax. Gedirsən, baxırsan, qalıb iki dənə daş xarabalıq idi, filan kəs, filan şahın sarayıdır. Oyuncaqdır indi. Heç nə. Gəldi Bəhlul danəndə, diyanmışdı xəlifənin sarayın qabağında. Deyir, bu kervansaranın sahibi kimdir? Dedilər, başın xarab olub. Kervansara nedir? Şahın sarayı nedir? Kervansaradır bura. Dedi, kim dindir burada? Şah dedi, filankəs. Ondan qabaq kimdir? Dedi, filankəs. Ondan qabaq, filankəs. Ondan qabaq. Deyir, bilir ki, bu qədər adam gəlir, gedir, ilə onu kervansara deyərlər. Kervansaradır. Nə var, nə var? Ölümü başa düşüb. Başa düşürsən ki, tutub getməyəcək. Ölümü bir insan başa düşsə belə olar. Ölümü başa düşsə fərqi yoxdur, sən sabah öləcəksən ya 80 il sonra. Heç fərqi yox. Elə eyni cür davranarsan. Nə qədər baş adam düzələr ölümü başa düşsə. Nə bax bu qədər şeylər olar, insan yalan danışmaz. Qeybət eləməz. Haqq tapdalamaz. Ölümü başa düşsə. Özü sizə deyim ki, bütün bu qədər şeyləri ki ölüm bizə başa salır, bunlar hamısı müqəddimədir. Din, imam bunun üçün deyil ki, adam yalan danışmasın, qeybət eləməsin, əsəbləşməsin, paxıllıq eləməsin, yaxşılıq eləsin. Bə nə üçündür din? Din bundan çox uca şeylər üçün. Din bunun üçün adam var, deyil, mən namazsız da beləyəm. Nə yalan danışıram, nə qeybət eləyirəm, nə kimisə aldadıram. Namazsız da bunu eləmək olar, valla. Kimsə indi namazla da bunu eləyə bilmir, o bədbəxt insandır. Amma namazsız da adam ola bilər ki, düz danışsın, qeybət eləməsin, kimisə haqqını tapdalamasın, mehriban olsun, insanlara xidmət eləsin. Bu yolun başlanğıcıdır. Din bunun üçün deyil, bu yolun əvvəlidir. Və bunlara da ölümə inanmaqla, ölümü başa düşməklə bunlara çatmaq olar. Sonra namaz gör səni haralara aparır. Deyirlər, qərbdə bütün bunları eləyirlər də, yalan danışmırlar, filan eləmirlər, filan. Deyirlər. Deyirlər, din yoxdur ki, namaz yoxdur ki. Sən deyirsən ki, əvvəla onun gəldiyi yol başqadır, səhv yolla gəlib ora çıxıb ki, onun fəsadlarını da görür. İkincisi də ki, bu deyil axı hədəf. Sən dürüst adam ol ki, sən hələ təzdən namaz sənə para bilsin arasa. Dürüst adam oldun ha, sən yolunda başlanır hələ. Yolunda başlanır. Din deyirsən, göylərdə pərvaz eləmək üçün yaranmışsan. Mələklər aləmində mələklərlə birgə pərvaz eləyəsən. Dünyada cismin ola ola ya. Cismin hələ dünyada olarkən. Sən heç bir canlının dərk eləmədiyi uca məqamlara çatmaq üçündür. Din bunun üçün deyir, səni 5-10 dənə günahdan çəkindirsin. Mən həmişə demişəm, bunu alimlər də deyiblər bu misal, deyib təyyarənin kölgəsində adam daldalana, diyana deyək ki, nə yaxşı təyyarə var ki, kölgəsində adam günəşdən qoruna bilir. Təyyarə bunun üçün deyil, onun günəşdən qorusun səni. Təyyarə səni göyə qaldırmaq üçündür. Din də bunun üçün deyil, səni 5-10 günahdan saxlasın. O müqəddimədir, ilk addımdır, onun üzərində mənəvi pərvaz dayanır. Uca məqamlara gedib çatmaq, uca aləmləri fəth eləmək dayanır.
Dindirsen yalan danışma, gıybet eleme, zina eleme, cemaati allatma, hak tapdalama, ürək sındırma ki seninle oturaq danışaq, danışa bilək seninle. Ki görək neler var hele. Hele söhbət onda başlayır.